Hello, dear President, dear Vice President. I have prepared this text for you in the Azeri language. I'm sorry for not being able to speak Azeri in its full capacity. Salam. Mənim adım Agildir. Mənim 14 yaşım var. Mən Mərkəzi Bankın keçmiş sədri Elman Rüstəmovun nigahdan kənar aldadılmış, alçaldılmış, ömrü boyu gizlənlərdə gizlədilmiş həyatı sınmış oğluyam. Mən onu həyatımdan cəmi 3 dəfə görmüşəm. Onun oğlu olmağımdan çox utanmışam. Mənə nə soyadını, nə də ki öz adını verməyib. Mənə özünü ilk dəfə təqdim edəndə mənə dedi ki, mənim adım Məmməddir. Mən isə 2 il bundan qabaq onun həqiqi adını bilmişəm ki, Elmandır. 2018-ci ildən Abu Dhabi-də yaşayıram və təhsil alıram. Son dəfə onu görəndə mənə dedi ki, get bu ölkədən. Bu ölkənin heç bir gələcəyi və təhsili yoxdur və olmayacaq da. Məni bu ölkədə nigahdan kənar doğulduğum üçün qəbul etmirdilər. Çünki mənim anamda mənə aid sənəd var ki, mən qanunsuz uşağam. Bu ölkənin qanunları da icazə vermir belə uşaqlar burada yaşasın. O zaman anam 2000-ci ildən tanıdığı bir insanla görüşür, ondan bizə kömək etmək istəyir. O da bizə kömək edib, məni evladlığa götürür və belə olur ki, anamla ailə qurur. Mən ömrüm boyu arzuladığım hər şey və ondan artığı mən atalığım yaşadır. Mən çox-çox xoşbəxt, özünə güvənən, arzu olunan, heç nədən utanmayan özümü birisi kimi hiss etməyə başlayıram. Az keçmədən Elman buna müdaxilə etməyə başlayır. Bizi ömrü boyu alçaq kimi saxlamasına baxmayaraq, indi də xoşbəxt olmamızı başlayır qısqanmağa. Anama durmadan 050-201-0777 nömrəsindən mesaj yazmağa başlayır ki, uşağı çıxart məktəbdən Şvitsariyaya və ya İngiltərəyə bağlı uşaqlar məktəbinə qoy və özüm harada deyirəm yaşayacaqsan. Sanki mən bunun üçün bir itəm. Məni oradan bura, burdan da ora atır. Bunu atalığım biləndən sonra Elmanla danışıb onu başa salır ki, belə şeylər etmək kişə yaraşmaz. Prinsipini dayandır. Xoşbəxtlik arzu et bizə. İndi isə Elman anama verdiklərini geri alacağını hədələyərək onu qurduğu ailədə imtinan etməsini və boşanmasını tələb edir. Anam hər şeyi itirmək qorxusundan atamla ayrılmaq, boşanmaq istəyir. Elman məni və anamı geriyə Azərbaycana çağırtdırır. Sizə yalvarıram, cənab prezident, mənə və ailəmə kömək edəsiniz. Mehriban xanım, sizə ana kimi yalvarıram, bizə kömək edəsiniz. Vaxtınızı aldığıma görə üzr istəyirəm.